მოგესალმებით ბატონებო. გამარჯობა თქვენს. დღევანდელი ჩვენი სამუშაო. Salam Nayram her birinizi canaplar. Bugünkü iş güzel görüşümüze başlayak. Bildiğiniz gibi en problemli mesele olan suvarma suyu ile bağlı benim telefonuma zenkler dayanmır. Bu sebepten Cenab Aliku'nun telefonu da benim zenklerimden dayanmır. Artık uzun müddet dayanmamak için suvarma suyu problemi olanlar buyurup deyebilirsiniz. Bir satır akak problemi. Baton Aliku'dan sarıçkabı çıkartan mimarte başı. Operoles kolisa kolis muge salam evit. Evvelce hamını salamlayıram. Belə bir dinç ve yaxşı mövsüm keçirməyimiz üçün keçənin göstərdikləri köməyə, desteklərinə görə bütün icma nümayəndələrinə təşəkkür edirəm. Cari ilə gəldikdə isə işə biraz gec başladıq. Lakin bu bizdən asılı deyildi. İstəyirəm ki, hamı başa düşsün və bilsin ki, çay daşdığı zaman ekskavatorun ora daxil olabilməsi və işlərin aparılması mümkün deyil. İndi siz adlarını çəkdiyiniz problemlərlə məlumatlıyıq. Hər bir problemdən xəbərdarıq. Hər hansı bir ildə düşünürəm ki, ekskavatorun daxil olmadığı, sonra problemin həll olunmaması ilə bağlı belə bir hadisə olmayıb. İndi də ondan başlamaq istəyirəm ki, bugün 30 il sonra elektrik enerjisi Xani Şamyan nasos stansiyasına daxil olacaq. İhtimal ki, işə salınması üçün artıq sınaqdan keçəcək və bu problem tezliklə həll ediləcək. İkinci nasos stansiyasına, Keşəli nasos stansiyasına gəldikdə isə bu insanların heç bir məlumatları yoxdur. Düşünürəm ki, heç ora getmirlər belə. Orada iki nasos stansiyası quraşdırılıb. İnkişaf etdirilməsi və üzərində işlənilməsi üçün görüləsi çox zəhmətli iş var. Nasos stansiyalarının qoşulmasına gəldikdə isə bu iş məndən asılı deyil. İşə salınması üçün mən müvafiq qurumlardan bildiriş almalıyam. Bu, su və elektrik enerjisinin yenə ödənişsiz olub-olmaması ilə bağlı heç kim məlumatlı deyil. Buna bizim müvafiq qurumlar qərar verəcək. İndi tutaq ki, Keşəli nasos stansiyasını işə salaq. Elektrik enerjisinə yazılacaq məbləği kim ödəyəcək? Kim başçılıq edəcək? Su tələb edirlər, ancaq sizin heç bir nümayəndənizin mənimlə müqaviləsi yoxdur. Əhali çıxıb narazılığını bildirir deyirlər və mən də bütün icmaların nümayəndələrinə məsləhət görürəm ki, onlar da gedib əhaliyə desinlər ki, müqavilə olmadan su xidməti barədə danışmaq lazımsızdır. Üçüncü məsələyə, suvarma sisteminə gəldikdə isə, Qasımlı bölgəsində bir həftə bundan əvvəl normal olaraq 3 arxda da su var idi. Debet çayının daşması nəticəsində bəzi xoşa gəlməz nəticələrin baş verməməsi üçün kanalı bağladıq. İndi təxminən 2 gündən sonra çayın səviyyəsi aşağı düşəcək və biz artıq ekskavatoru daxil edib işləri apara bilərik. Qasımda İnzibati Ərazi Valiliyinin nümayəndəsi bilsin ki, ekskavator artıq suyu qaldırmaq üçün Beytərəfçi kəndindədir. Ancaq debet çayı çox gəldiyindən və ekskavatorun içəri girib işi aparması mümkün olmadığı üçün əhalinin ehtiyac duyduğu qədər su veriləcək. Kürtlər zonasındakı Ağmışinebel kanalına gəldikdə isə burada hər şey qaydasındadır. Planlaşdırdığımız çox iş var. Heç bir su problemi yoxdur, yalnız bir problemlər mövcuddur orada. O da daxili şəbəkələrlə bağlıdır. Bu il 2021-ci ildə üzərində işləməli olduğumuz tətbiqi sizə təqdim etdim, cənab Zaur. Orada yalnız təmizlik işləri üçün 12 əsas arıqdan bəhs olunur. Təbii iqlimdən irəli gələrək, bütün mart ayını təəssüflər olsun ki, işləyə bilmədik. Çünki ekskavatorun palçıqlı bir əraziyə girib orada iş varılması qeyri-mümkündür. Sizə qızılacıl ərazisi haqqında bir şey demək istəyirəm. Siz yazılı şəkildə bu məsələ ilə daha yaxından tanış olacaqsınız. Suvarma kanalında reabilitasiya işləri aparılır. Əvvəla suvarma kanalı nə zibil yeridir, nə də sanitariya. Həmin yerin fotolarını çəkib sosial şəbəkələrdə yerləşdirirlər və melorasiyanın işləmədiyini deyirlər. Hansı melorasiya işçisini görübsünüz ki, o əraziyə zibil atıb?
Sibili ilə doludur həmin ərazi. Orada nümayəndələr hərəkət etməli. Bu suvarma kanalını Sibil qutusuna çevirməmək üçün əhali ilə işləməlidirlər. Bəyə Qızılaclının nümayəndəsi suyu buraxın deyir. Birbaşa deyirəm, sözü gedən ərazini təmizləməsəm suyu buraxmayacağım. Lakin bir daha deyirəm ki, suvarma kanalı Sibil qutusu deyil. Baxın, bizim tibbi maska taxıb bərdiş etdiyimiz kimi, özümüzün qayğısına qaldığımız kimi əhali ilə belə işləməliyik. Ona görə ki, sakinlər ərazinin suvarma kanalı olduğunu bilməlidirlər. Bütün icmaların nümayəndələrinə demək istəyirəm ki, sözü gedən ərazilərə ekskavatorla daxil olacağım. Artıq işlərimi başa çatdırıram. Qullar kəndində suvarma kanalının təmizlənməsi işlərini bugün ya sabah başa çatdıracağım. 2 günüm qalacaq. Və sonra daxil ola biləcəyim tətbiqə uyğun olaraq 3 böyük mexanizmlə həmin ərazilərə daxil olacağım. Söhbət təmizləmə işlərindən gedir. İndi bildiyim qədər ilə qaynar nöqtələr Qasımlı və Qaçağan zonasıdır. Bugün indi axşama yaxın onlara su veriləcək. Yuxarı kanalda su normal gəlir. Vəziyyət sabitləşib. Aşağı arıqlarda isə indi axşama kimi mütləq su veriləcək. Əxlav, çəbi uqe. Dresan xoale, mor çəbi. Əxlav, isə titmiş, böyle tamamladın. Demek olar ki, bütün nümayəndə arıqların təmizlənməsi barədə bildirdi. Bu vaxta dək harada gedirdi işlər. Sad min dinar oldu, tamam. Əxlav. İndi qullar ərazisində təmizləmə işləri həyata keçirilir. Mexanizm dünən orada işləri. Bugün Qasımlı bölgəsinə keçdik. Oradan mənə zəng edib su problemi yaşadıqlarını bildirdilər. Sabah yenə də qullar icmasında işləri davam etdirəcəyik. O ərazidə 3 günə işlər başa çatacaq. Sonrasında isə artıq Qasımlı və Algeti zonasında başlayacaq işlərə. İki ekskavator işləyəcək. Biri Qasımlı zonasında, biri isə Alget zonasında işləyəcək. Alget zonasına gəldikdə isə su problemi mövcuddur. Bəli, razıyam sizinlə. Bildiyiniz kimi Xıram kanalında işlər aparılır. Bunu siz qeyd etdiniz ki, binaların yanında aparılır işlər. Həqiqətən suyu bıraxmaq indi mümkün deyil. Çünki mən indi suyu bıraxsam, həmin binada biraz qəza vəziyyəti yaranacaq. Çünki səhv planlaşdırılıb. Biz indi nümayəndələrlə görüşdük və 20 günlük vaxt verdik ki, möhkəmləndirmə işləri aparılsın ki, su bıraxlarsa binaya problem yaratmasın. Bu çox təhlükəli yerdir. 5-6 kub metr su bıraxsam əgər torpaq yiyəcək və əhali binadan çıxıb qəza vəziyyəti olduğunu söyləyəcək. Keçən həftə birbaşa Tbilisidən Development şirkəti ilə əlaqə saxladıq. İşlərlə bağlı. Dünəndə həmin yerə gedib yerindəcə tanış olduq məsələ ilə. Ərazi həqiqətən çox pis vəziyyətdədir. Həmin development şirkətinin əlaqə nömrəsini mənə verə bilərsiniz. Qeyd etmişəm, mütləq verəcəyəm. Aleqo, bir şey maraqlıdır mənə. Gördüyüm qədərilə bir müddət iş orada dayandırıldı. Beton töküləsi idi. Bir hissə yarım qaldı. İşlərə nə mane oldu? Niyə dayandırıldı? Nəzərinizə çatdırım ki, tenderdə qalib gələn, müqavilə bağlanan şirkət 7 aylıq iş müddətini qazandı. Onların işlərə son tamamlanma müddəti avqustdaydır. Ancaq mən onlarla görüşdükdə mövsümün yaxınlaşdığını bildirdim. Sonrasında onlar biraz işləri sürətləndirdilər. Dəmir yolu xəttinə dək mən gətirdim, ərazini göstərdim və bura qədər işləmələrini söylədim. Mən rəhbərimi də bu işlə xəbərdar etdim və onlar da gəlib bu insanlarla tanış oldular. Necə işləməkləri artıq onların problemidir. Amitom çəmi uprosoba çavaqəni saxmış quşu da. Şeyləbodar ol. İlki dayətvot. Korpusu da dayətvot. İki digərgzələb yatıram. İki tuprosaş. Bəs nəzarət xidmətiniz nəzarət etmirdi. Əksinə bu bina tərəfdən başlayıb sonra o ərazini davam etməli deyildilər. O tərəf o qədər təhlükəli deyil. Yaşayış da olmur orada. İki tuprosaş. İki tuprosaş. Zaliyə savalarını qumayroba şəyəkmədi. Nəzarət xidmətimiz təbii ki də nəzarət edirdi. Onlar dedilər ki, biz bütün bunları başa çatdıracağıq. Hər iki yerdə də işlədilər.
Burada da həmin yerdə də. Burada işi çatdırdılar. Orada isə artıq qıza vəziyyət yarandı. Şulaver və Əraflı ərazilərinə gəldikdə isə orada işlər eynidir. Ehtimal ki, həftə sonuna qədər orada su problemi öz həllini tapacaq. Bir sözlə demək istəyirəm ki, təmizləmək üçün 12 arx nəzərimizdədir. Və həmin ərazilərə mexanizmin daxil olması aprel ayından etibarən başlayacaq. Da mexanizmə düşəsula. Keşəli nasos stansiyasının işə salınması problemi kimin qərar verməsidir? Araz qarqovli, upaso ikinəbə elektroenergiya, çün qadavik. Elektrik enerjisinin pulsuz olacağı və ya biz ödəyəcəyik, yoxsa əhali hələlik məlum deyil. Bu proses müzakirə edilməlidir, razılaşdırılmalıdır. Cənab Zaun, birbaşa deyirəm ki, bu iki ekskavator paralel iş rejimində olacaq. Müqavilə ilə mənim yanımda olacaq əhaliyə, hər kəsə su verəcəyim başqa mexanizmlərim var. Tətbiqlə işləməli olan bu ekskavatorlar hər şeyi iyun ayının sonuna qədər başa çatdırmalıdırlar. Ancaq bu o demək deyil ki, onlar birbaşa həmin ərazidə dayanacaqlar. Onlardan başqa Marniyonun ətrafında nəzər yetirəcək mexanizmlərim də var. Harada nəsə problem olduğu halda bərpa ediləcək. Hamısında 6-7-10 günlük iş prosesdir. İyun ayına dək ehtimal ki, başa çatacaq. Keçən illə müqayisədə bir il daha yağışlı oldu. Keçən ilin bu vaxtında yağış yağmadı və hava çox quru keçdi. Bu il artıq düşünürük ki və ümid edirik ki, daha yaxşı olacaq. Çünki Xıram və Dəvət çayı yaxşı axır və ümid edirik ki, hər şey daha yaxşı olacaq. Cənablar, kənd proqramlarına uyğun layihələrin həyata keçirilməsi prosesi yaxın gələcəkdə başlayacaq. Proyektorlar, qaliblər mütləq gələcək. Siz deputatlarla birlikdə onlara düzgün istiqamət verməlisiniz ki, ayrılan pul məqsədli xərclənsin. Əsasən layihələrimizin əksəriyyəti kənd proqramı ilə təmin olunur. Küçə işıqlandırma ilə bağlıdır. Əhalisi çox vaxt narazıdır ki, küçə işıqlandırmasını deputat öz evinin qarşısında quraşdırıb. Nümayəndə öz evinin qarşısında quraşdırıb. Belə etməyin, belə olmaz. Əhalinin maraqlarını nəzərə almalıyıq, çünki biz dövlət işçisiyik. Sakinlərin maraqlarını deyil, öz tələblərinizi biraz arxa plana çəkməlisiniz. Bu nəzərə alınması bir məsələdir. Çox xahiş edirəm və birbaşa tapşırıram ki, əhali heç cür mənim yanıma narazılıqla bu məsələ ilə bağlı gəlməsin. Əks təqdirdə bizim bir-birimizlə çox sərt danışıqlarımız olacaq. Bu, ən sərt söhbət sizin üçün nə olacağı başa düşüləndir. İndi cənab Laşanın əhəmiyyətli mövzu ilə bağlı sizinlə danışacaqları var. Buyur, cənab Laşa. Rogorcicit, çün davam tkicit axali cəsi, romeli cəxəbə şəzğudulu şəsazləbrovuz konəbiyyə. Bildiyiniz kimi, fiziki məhdudiyyətli şəxslər üçün xüsusi olaraq məkan uyğunlaşdırılması məqsədi ilə tətbiq olunan yeni bir qayda təsdiq etdik. Bunun adı aydınlı otaqdır və istəyirəm ki, bu prosesdə fəal iştirak edəsiniz. Yaşadığınız vahidlikdə bu məkanın təşkilinə ehtiyacı olan fiziki məhdudiyyətli şəxsləri axtarasınız. Həmin məkan deməli, otağın təmirini onlar üçün uyğunlaşdırılmasını nəzərdə tutur. Sosial cəhətdən həssas olan və həmin yerləri öz vəsaitləri ilə təşkil etmək imkanları olmayan insanlara diqqət yetirməliyik. Bir benefisiyar üçün 5 min lari nəzərdə tutulub. Ümumilikdə bu il 10 benefisiyar seçmək istəyirik. Ona görə siz də əhaliyə məlumat verin. İstəyənlər gəlib ərizə ilə müraciət edəcəklər və biz bunu şuranın iclasında müzakirə edəcəyik. Ancaq öz təşəbbüsünüzlə subyektiv məqamları nəzərə almayın. Yalnız onlara obyektiv yanaşmalı və hər inzibati ərazi vahidindən bir və ya iki benefisiyarın məlumatlarını gətirməlisiniz. Əgər benefisiyarın olmadığı inzibati ərazi vahidi varsa, bu da problem deyil. Zəliyəm, təkivinə uli, təməl. Belə deyil üçün ən ağırlı, ən
problemli meselelerden biri de sahipsiz itlerin mövzusudur. Nəzərinizə çatdırım ki, ötən il bu istiqamətdə 25 min lari dəyərində məbləğ ayrılmışdı. Bu il isə bu yöndə 50 min lari nəzərdə tutulub. Birinci tender təəssüflər olsun ki, alınmadı, ancaq yenidən tender elan olundu. Qarşılaşdığımız bu problem üçün cümə günü bu həftənin sonu müqavilə bağlayacağıq. Sözü gedən problem hər bir kənddə mövcuddur, xüsusilə şəhərdə. Bu həftə sonu müqavilə bağlanılacaq. Qalib gələn şirkət bütün şərtləri təmin edir. Bugünkü görüş sona çatdı. Sağ olun.